Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kürt çayında batan şəxslərdən birinin meyiti tapılıb. Oxu24.com-un məlumatına görə, Hunanlar kəndində avtomobillə Kürt çayında batanlardan birinin meyiti tapılıb, meyit tibbi ekspertizaya aparılıb. Onun kimliyi dəqiqləşdirilir. Digər iki nəfərin axtarışları isə davam etdirilir. Xatırladaq ki, VAZ 2107 markalı avtomobilin Kürt çayını aşması nəticəsində 1992-ci il təvəllüdlü Turqut İbrahimov, 1989-cu il təvəllüdlü Tural Quliyev, 1991-ci il təvəllüdlü Vüqar Cəfərov və 1988-ci il təvəllüdlü Elxan Sadıqov çaya düşüb. Onlardan yalnız Tə İbrahimov çaydan çıxa bilmişdi.